Əsasən aqrar rayon hesab edilən Biləsuvar rayonunda tərəvəzçilik gəlirli sahələrdən sayılır. Ona görə də fermerlər bu sahəyə daha çox maraq göstərir. Lakin havaların əlverişli keçməsinə baxmayaraq, min bir əziyyətlə yetişdirilən pomidor sahələrdə qalıb zay olur. Fermerlər bunun səbəbini məhsuldarlığın yüksək, alıcılıq qabiliyyətinin isə zəif olması ilə əlaqələndirir. Məhsul yetişib bunu yığmaq lazımdır, bir yerə vermək lazımdır, satmaq lazımdır. Ya bunun zavod lazımdır, bir zavoda yığıb verəsən ki, bu məhsul istifadə verilsin. Hə, qalıb burada sahədə, yaxşı, bunu nə edəmiz? Pomidorlar çürüyüb, məhv olur. Qiymət çox ucuzdur. Bir hektara 1200-1300 manat xərc çəkildiyi halda heç onu biz yarısını əldə eləyə bilmirik. Fermerlər bildirir ki, ötən il məhsuldarlıq az olsa da, satışda heç bir problem yaşanmamışdı. Hazırda isə məhsuldarlıq ürək açan olsa da, sahələrdə iş dayanıb. Mövsümün əvvəlində pomidorun bir yeşiyi üçün 6-7 manat təklif olunurdusa, hazırda qiymət 2 dəfəyə qədər aşağı düşüb. Alıcılar aparır Bakıya, rayonlara aparıb satırlar çox ucuz qiymətə, həddindən artıq ucuz qiymətə. Bir yeşik pomidor 3 manat, 4 manata alınır. Məhsulu dəyər dəyməzinə satan fermerlərin artıq vəziyyətlə hesablaşmaqdan başqa çarələri qalmayıb. Yetər ki, məhsul bağlarda qalıb çürüməsin. Məhəmməd Rzayev, Elşən Feyzullayev, Zahid Aydınoğlu, Biləsuvar.